Masallı rayonunun Erkivan qəsəbəsində 3 maşın toqquşub, 2 nəfər dünyasını dəyişib, 2 nəfər xəstəxanalıq olub. Qəsəbə sakini 21 yaşlı Zaur Talıbovun idarə etdiyi Kia markalı avtomobillə əks istiqamətə çıxaraq ötmə əməliyyatını edərkən 19 yaşlı Ümid Əşrəfovun idarə etdiyi Mercedes markalı avtomobil toqquşub. Zərbənin təsirindən Mercedes markalı avtomobil əks yola çıxaraq rayonun Qodman kənd sakini 50 yaşlı Kənan Hətəmovun idarə etdiyi VAZ-2107 markalı avtomobilə çırpılıb. Qəza nəticəsində Kənan Hətəmov və onun sərnişini 38 yaşlı Ağanalışov hadisə yerində keçinib. Onların meydi aidiyyatı üzrə təhvil verilib. VAZ-2107-də olan digər sərnişinlər 65 yaşlı Tahirə Əliyeva və 46 yaşlı Hədiyə Əliyeva isə ağır xəsarətlərlə Lənkəran Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Onlar reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı rayon polis şöbəsində cinayət işi başlanılıb.